Elhamdülillah da operasiya olduq. Heç geri gəldi bu. Xersanskaya var operasiya. Ukrayna Silahlı Qüvvələrinin tərkibində işğalçılara qarşı vuruşan Xarici Legionun Polşalı döyüşçülərinin iştirak etdiyi əməliyyatın görüntüləri yayılıb. Görüntülər Telegram kanallarında yayılıb. Legion döyüşçüləri Ukraynalı əsgərlərlə birgə Cənub cəbhəsində işğal altında olan kəndlərdən birinin azad edilməsi əməliyyatını həyata keçirir. Aldı hazırlayın. Kısalım marş olduk şu Ukrayna'yı bol bol bu saldırıcılık.